sana müəllim. Mənim adım uşaqdır. Müharibənin ortasından yazıram sənə. Yalvarıram. Hərif öyrətmə şagirdlərinə. Məndən danış. Sözlərinlə anlat məni. Gözlərinlə anlat məni. Mən ölürəm. Yaşat məni. Rəqəmləri məndə öyrət. 5 yaşım var. Burada ölən uşaqların 3 yaşı var, 4 yaşı var, 8, 9, 10 yaşı var. Bir də son güllələri, mərmiləri, yaraları, parçaları, hesablayın dağılırlar yuvaları. Burada ömür gedib çatmır 80-lərə, 90-lara. Yalvarıram, sevgi öyrət uşaqlara. Qoy bilsinlər, ölmək pisdir, söymək pisdir, kəsmək pisdir. Yaralarım çox incidir, müəllimim. Səbir öyrət uşaqlara. Qoy bilsinlər, özmək olar şirniyyatsız, oyuncaqsız. Dözmək olmur ya ağrılara, dözmək olmur yaralara, dözmək olmur bitişlərə, dözmək olmur yaşamağa buralarda. De ki, bir uşaq var uzaqlarda, yaxınları uzaqlarda, uşaqlığı uzaqlarda. Qıydı onu insanlar da, silahlar da. Qıydı mənə müəllim, arzular da, xəyallar da. Məndən danış oralarda, yaşat biz uzaqlarda.